buraxılan toplardan birinin əvəzini çıxmaq istəyirlər. Coşkun Diniyev bu arada komandamızın əksicumlu qururu ötürməsi dəqiq alınmadı Mahir Mədətov istiqamətində. Top yenidən Latviya futbolçularındadır. Meydan mərkəzində uğurlu bir şəkildə mübarizə apardıq, amma dərhal da topu itirdi. Oyundan kar vəziyyət yoxdur. Kamran Ağayev indi qapısında təhlükə yaşayır və bu dəfə Kamran komandamızı xilas edə bilmədi. Hesab 3-1 olur. 3-1 və beləcə görüşün baş hakimi Belarusdan olan Zinyi Şirbakov oyunun final fitini səsləndirir. Beləliklə Latviya-Azərbaycan görüşü 3-1 hesabı ilə komandamızın qələbəsi ilə nəticələndi.